1992-ci ildə müddətli hərbi xidmətə çağırılmışam. Torpaqlarımızın işğaldan azad olunması istiqamətində bir çox uğurlu əməliyyatlarda, döyüşlərdə iştirak etmişəm. İki dəfə demək, ayrı-ayrı vaxtlarda yaralanmışam. Kanalımıza Yasamal rayon sakini 2-ci Qarabağ qazisi Elman Əsədov müraciət edərək deyir ki, o 1-ci Qarabağ döyüşləri zamanı 2 dəfə yaralanıb və ona 2-ci qrup əlillik təyin edilib. Lakin onun pensiyasının vaxtı bitdikdən sonra o yenidən pensiya almaq üçün müraciət etsə də, ona indiyənədən cavab gəlmədiyini deyir. Şikayətçi aidiyyatı qurumlara müraciət edərək onun əlilliyinin bərpa edilməsini xahiş edir. Bugün mənim sizlərə bir müraciət etməkdə məqsədim var. Mən Əsədov Elman Yunusoğlu 1992-ci ildə müddətli həqiqi hərbi xidmətə çağırılmışam və həmin dövrdən Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə Ağdam, Ağdərə, Kəlbəcər istiqamətlərində fəal döyüşlərdə iştirak etmişəm. Mənimlə birgə hörmətli generalımız Hikmət Mirzəyevin tabiçiliyində olan və komandirim olan Mirzəyevlə birgə Azərbaycan torpaqlarımızın işğaldan azad olunması istiqamətində bir çox uğurlu əməliyyatlarda, döyüşlərdə iştirak etmişəm. Və həmin dövrlərdə iki dəfə demək ayrı-ayrı vaxtlarda yaralanmışam. Və sonda 1994-cü ilin fevral ayında ağır bir xəstəlik keçirmişəm. Və o gündən həmin 94-cü ildən 2016-cı ilə qədər mən bir sıra müəssisələrdə, bir sıra rayonlarda, xəstəxanalarda stasionar həm də ambulator müalicələr keçdikdən sonra 2016-cı il 11-ci ayda mənə Azərbaycan Respublikasının ərazi bütövlüyü ilə əlaqədar 2-ci qrup əlillik təyin olunmuşdur. Və həmin dövrdən 2016-cı ildən bu günə kimi bir sıra xəstəxanalarda ambulator və stasionar müalicələr olunmuşam və bu il noyabr ayının 11-i mənim 50-lik müddətim başa çatmışdır. Və həmin hal-hazırda müalicə aldığım tibb xəstəxanasında forma 88 tərtib edilərək tibbi sosial ekspert komissiyasının sisteminə vurulmuşdur. Bir aydan artıq müddətinə baxmayaraq hələ mənə cavab gəlməmişdir. Mənim hal-hazırda ailəliyəm, 3 uşağım var. Uşağımın birinin anadan gəlmə xəstədir. O da uzun müddətdir ki, neçə illərdir ki, müalicə, mənlə bərabər müalicə, müayinə olunur. Sizin kanala müraciət etməkdən məqsədim odur ki, sizdən xahiş edirəm, həm Tibbi Sosial Ekspert Komissiyası tərəfindən, həm də Yasamal rayon deputatından sizdən xahiş edirəm ki, mənə köməklik göstərəsiniz, əlliyimin bərpa olunmasında həm özümün, həm uşağın müalicənin davam etməsi üçün. Məsələ ilə bağlı Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin mətbuat xidmətinə sorğu ünvanlılıq və oradan şifahi olaraq bildirildi ki, Əsədov Elman Yunusoğlu ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar 2-ci dərəcəli əlillik müddəti ötən ay bitib. Onun əlillik müddətinin uzadılması üçün elektron sistemə yeni göndəriş daxil edilib. Bu həftə ərzində Elman Əsədov əyani müayinəyə dəvət ediləcək və əlilliyinin qiymətləndirilməsi aparılacaq. Nəticəsinə uyğun qərar veriləcək, deyə mətbuat xidmətindən qeyd edilib.